Ordu dövlətin suverenliyini və ərazi bütövlüyünü təmin etmək üçün əsas qüvvə olaraq dövlət quruculuğunun tərkib hissələrindən biridir. Azərbaycanın zəngin dövlətçiliyi tarixində güclü ordunun yaradılması hər zaman prioritet məsələlərdən olub. Müasir Azərbaycan dövləti müstəqilliyini bərpa etdikdən sonra ölkədə ordu quruculuğuna beynəlxalq prinsiplər əsasında başlanıldı. 1993-cü ildə xalqın təkidli tələbi ilə hakimiyyətə qayıdan Ulu Öndər Eydər Əliyevin rəhbərliyi ilə ardıcıl və sistemli islahatlar aparıldı. Elə ilk dövrdən şəxsi heyətin mənəv-psixoloji hazırlığının yüksəldilməsi gündəmə gətirildi, savadlı və ixtisaslı kadrlar ordu sıralarına cəlb olundu. Beləliklə, Azərbaycanda nizam ordunun əsası qoyuldu. Biz birinci Qarabağ müharibəsini götürsək, insanlarımızda daxili bir inan vardı ki, bu torpaq bizimdir, bu bizim ana vətənimizdir, bu bizim qeyrətimiz, namusumuzdur. Ona görə insanlar hətta ən primitiv, yəni ov tüfəngləri ilə belə düşmən qarşısına çıxır. Bu nə deməkdir? Bu o deməkdir ki, sən mənəvi cəhətdən özü, yəni bu torpağın müdafiəçisi kimi həm hiss eləyirsən, həm də özünə borc bilirsən ki, o tapşırığı yerinə yetirəsən, yəni torpağı müdafiə eləyəsən. Mən 1992-ci ilin may ayının 26-sında könüllü olaraq cəbhəyə getmişəm və 1999-cu ildə ordudan tərxis olmuşam. Xidmət etdiyim dövrdə mən kəşfiyyatçı kimi Azərbaycan ordusunun sıralarında xidmət etmişəm. Biz həmin dövrdə Murov-Kəlbəcər istiqamətində çox böyük və əhəmiyyətli kəşfiyyat əməliyyatları həyata keçirirdik. Elə vaxtlar olurdu ki, biz günlərlə düşmən arxasına keçib, düşmən arxasında qalıb, oradan lazım olan əhəmiyyətli məlumatları gətirirdik. Silahlı qüvvələrin döyüş hazırlığının səviyyəsi tək müasir silah-sursat, hərbi texnika və məişət şəraitindən deyil, bu texnikanı idarə edə biləcək savadlı kadrlardan da əhəmiyyətli dərəcədə asılıdır. Bu baxımdan Azərbaycanda beynəlxalq standartlara cavab verən hərbi təhsil sisteminin formalaşdırılması ordu quruculuğunda vacib və tarixi əhəmiyyətli bir məsələdir. Güclü ordunun yaradılması üçün əsas şərtlərdən biri də şəxsi heyətin mənəv-psixoloji hazırlığıdır. Müharibələrin taleyini təkcə silahlar deyil, yəni o müharibəni aparan komandirlər, şəxsi heyət həll edir. Yəni onların müharibəyə daxilən hazır olması həll edir. Bizim indiyə qədər yəni tarixini öyrəndiyimiz müharibələrdə elə silahlar olub ki, o silahlar yəni qarşı tərəfin silahlarından taktik və texniki xarakteristikasına görə zəif olub. Amma bütün bunlara baxmayaraq əskərin ruhu, torpağa, vətənə bağlılığı yəni müharibənin taleyində çox böyük yəni rol oynayır. Hər birimiz bir döyüşçü olaraq çox ruh yüksəkliyindən o çalışmaları yerinə yetirirdik. Çünki biz Azərbaycan Respublikası Silahlı Qüvvələr sırasında qatılarkən bilirdik ki, torpaqlarımızı işğaldan azad etməliyik. Ona görə ki, hər birimiz əynimizə formanı geyinəndə çox
ruh yüksəkliyinə gəlmişəm. Hər bir döyüşçülərimiz, yoldaşlarımız o silahların daha da gözəl mənimsəyirdilər ki, çünki onlarda vətənpərvərliyi çox yüksək səviyyədə idi. Hətta ki, gənc əskərlərimiz də gəlirdi orada, bir neçə ayın əskərləri gələndə də özləri çox yüksək səviyyədə, ruh yüksəkliyindən onlara verilən tapşırıqları və atış çalışmalarının daha gözəl, yüksək səviyyədə yerinə yetirirdilər. Yuxarı komandanlıq tərəfindən də qiymətləndirirdilər. Hərbi xidmətə yenicə başlayan əskərə silah etibar olunmamışdan öncə, o hərbiçi həyatına psixoloji yöndən də hazırlanmalıdır. Elə buna görə də əskərin mənəvi-psixoloji hazırlığı müəyyən məqamlarda döyüş hazırlığından az əhəmiyyətli deyil. Sənin silahın nə qədər güclü olsa da, sən daxilən yəni, torpağıva, vətənivə, doğulduğun o məkana bağlı olmalısın. Bu günlər bizim yəni, anlaçıq, üzvaq gəzməyimizin əsas səbəblərindən də biri oydu ki, bizim inamımız vardı ki, 1-ci Qarabağ savaşında bizim qəhrəman şəhidlərimiz, Allah onlara rəhmət eləsin, döyüşçülərimiz son damla qanına qədər yəni, düşmən üzərinə getdilər. Silahlı qüvvələrimizin bütün hərbi hissələrində şəxsiyyətin həm mənəvi-psixoloji, həm də döyüş hazırlığına peşəkar zabitlər tərəfindən xüsusi diqqət yetirilir. Gündəlik olaraq əsgərlərlə sinif otaqlarında və təlim şəhərciklərində məşğələlər keçirilir. Özünü hərbi peşəyə bağlayan insanlar həm orta məktəbdə, həm oxuduqları Ali hərbi təhsil ocaqlarında buna hazır olmalıdır. Komandirlər bu məsələyə daha çox diqqət yetirməlidir. Bəzən olur ki, hazırlıqlı əskər hesab edir ki, əlindəki silah ən müasir silahdır. Amma müharibənin elə bir anı olur ki, o qorxuya düşə bilər, o elə deyək, panik, əhval ruhiyyə yaşaya bilər, heç nəticəni də əldə edə bilməz, düşmən onu üstələyib, onu məğlub edə bilər. Zabitlərimiz çalışırlar ki, tabeçiliklərində olan əskərlər tam hazırlıqlı olsunlar. Çünki kifayət qədər hazırlıqlı əskər düşmən hücumu zamanı çaşqın vəziyyətə düşmür. Əksinə, düşmənə layiqli cavab verməyi və onu məğlub etməyi bacarır. Hər bir döyüşçünün mənəvi-psixoloji hazırlığı ordu quruculuğu üçün vacib şərtlərdəndir. Bunu 44 günlük vətən müharibəsində və
və müharibədən sonra keçirilən bir sıra hərbi əməliyyatlarda bütün dünya gördü. Sentyabrda 2020-ci il tarixində Füzuli-Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak elədik. Döyüşlərin ilk günlərindən müdafiə zolaqlarında yerləşən hərbi hissələrimizlə bərabər döyüşə qatıldıq. İlk tapşırığımız ondan ibarət idi ki, bizim üzərimizə qoyulan tapşırıq düşmənin canlı qüvvəsini məhv etmək və birinci eşalonu və ələ keçirmək və düşmənin dərinliyinə qədər gedib irəlləmək. Düşmənin birinci və ikinci eşalonunu keçdikdən sonra Rüzgar kəndinin bir yüksək bir mövqeyini ələ keçdikdən sonra orada dayandıq. Düşmən tərəfindən atılan nərim nəticəsində yaralandıq. Hər iki gözüm itirdim. Sentyabr saat 6:00-da bölmələrimiz kənd qaradı istiqamətində hərəkət edərək düşmənin döyüş mövqələrini ələ keçirdi. Düşmənin döyüş mövqələrini ələ keçirdikdən sonra piyada bölmələrimizin hərəkətinə yol açdı. Döyüş mövqələrini ələ keçirdikdən sonra yer dəyişmə edərək Cəbrayıl istiqamətinə hərəkəti davam etdirdik. Döyüş zamanı kəşfiyyatçıların əsas tapşırığı öndə gedərək piyada bölmələrimizin hərəkətini açmaq idi. Müasir Azərbaycan ordusunu güclü və yenilməz edən əsas şərtlərdən biri məhz şəxsiyyətin bilik səviyyəsinin daim inkişaf etdirilməsi, vətənpərvərlik ruhunun yüksəldilməsidir. Vətən savaşında ən böyük rolu mən hesab edirəm ki, bizim nəslimizin, yəni o gənc nəslimizin bir daxili inamı idi ki, biz atalarımızın başladığı işi uğurla sona çatdırmalıyıq. O, onları daha irəli səslədi. Mən sizə bir misal gətirim. Yəni, mənim vaxtıkən xidmət elədiyim Füzuli döyüş briqadasında döyüşlərdə aktiv iştirak eləmiş Bilal Məmməd Həsanov adlı bir hərbi qulluqçu. Mən nümunə kimi göstərəm. Hal-hazırda Sabirabadın Qaraqaşlı kəndində yaşayır. Onun övladı Qasım qəhrəmancasına şəhid oldu. Qasım bütün danışıqlarında atası ilə atasına həmişə deyirmiş ki, mən mütləq sənin başladığın işi sona çatdıracağım. Elə də oldu. Belə misalları minlərlə gətirmək olar. Psixoloji hazırlıq döyüş hazırlığının vacib tərkib hissəsidir. Hazırlığı yüksək olan hərbi qulluqçu həm də peşəkar döyüşçüdür. Nəyə görə döyüşdüyünü və bu savaşda haqlı və güclü olduğunu dərk edən, ən nəhayət vətənini sevən əsgərdir. O, həm də xalqının, ordusunun tarixini, qüdrətini bilən və bunu yaşadan layiqli vətəndaşdır. Əsgər və zabitlərimizi güclü edən bir mühüm amil də məhz budur. Ən müasir silahlar var. Bugün müharibənin taleyini tank və yaxud da piyadaların döyüş maşını həll eləmir. Bugünləri müharibələrin taleyini, yəni pult arxasında oturan pilotsuz uçuş aparatları, raketləri, nə bilim, ən müasir silahları idarə edən insanlar həll edir. Amma yenə də yəni sənin hər tərəfli hazırlığın olmalıdır. Sənin möhkəm psixologiyan olmalıdır. Yəni sən ona hazır olmalısan ki, nə qədər çətin də olsa sən duruş gətirməlisən, dözümlüyünü nümayiş etdirməlisən. Bir sözlə, yəni nümunə olmalısan. Çünki sənin bir addımın, yəni yanındakı üçün
bir belə deyək də motivasiya rolunu oynaya bilər, o qabağa da gedə bilər, yəni düşmən üzərinə. Ola bilsin ki, sənin bir tərəddüdün və yaxud da ki, bir belə qeyri belə adekvat hərəkətin bütün döyüşün planını poza bilər. Yəni bəzən olur ki, böyük bir taborun və yaxud da ki, böyük bir hərbi hissənin uğuru bir adamın o ruhundan asılı olur. Yəni onun belə həm əzmindən, həm onun komandir qətiyyətindən, hazırlığından, yəni savad özü yerində, yəni onun daxili inamından çox şey asılı olur. Çox şükür ki, bugünkü gündə bizim torpaqlarımız düşmən işğalından azad olub, Qarabağımız azad olub. Bizim igid qəhrəman əskərlərimizin, zabitlərimizin sayəsində biz buna nail olduq və bugün biz qalib bir ordunun qalib əskərləri kimi fəxrlə kamera qarşısında oturub danışa bilirik. Bunun üçün biz birinci növbədə şəhidlərimizə minnətdarıq və eyni zamanda qazilərimizə, döyüşçülərimizə, əskərlərimizə. Əgər döyüşdə həyatını, sağlamlığını itirəcəyini bilən əsgərin döyüş ruhu, mənəvi-psixoloji durumu, ideoloji hazırlığı, psixoloji dözümlüyü yetərincə deyilsə, dağıdıcı silahın heç bir əhəmiyyəti qalmır. Çünki döyüşə atılaraq vətəni qorumaq naminə düşmənə qalib gəlməyi qarşısına məqsəd qoyan ordunun, əsgərin ideoloji gücü, mənəvi qüdrəti silahının imkanlarından maksimum bəhrələnməyə böyük təsir edir və qarşıya qoyulan tapşırıqların uğurlu icrasında mühüm rol oynayır. Əsgərin mənəvi gücü, vətənpərvərliyi və ideoloji hazırlığı silahının vahiməsini daha güclü edir. Azərbaycan ordusunun bu günləri, bu təlimlərində də komandirlər, rəhbər heyət daha çox yəni əskərlərin mənəvi psixoloji hazırlığına önəm verilir. Çünki mənən sən psixoloji cəhətdən özünü hazırlayırsansa, vətənin layiqli müdafiəçisi olacaqsan, sənin başqa, yəni ağlında başqa fikir ola bilməz. Çünki sənin ancaq məqsədin üzərinə düşən vəzifəni yüksək səviyyədə yerinə yetirməkdir. Əskər əskər kimi, çavuş çavuş kimi, zabit zabit kimi, komanda heyəti, yüksək komanda heyəti də yüksək komanda heyəti kimi. Bugün silahlı qüvvələrimizdə xidmət edən hər bir döyüşçü yaxşı başa düşür ki, o qüdrətinin sorağı hüdudlar aşan qalib Azərbaycan ordusunda xidmət edir. Bunun məsuliyyəti və qüruru hər bir şəxsiyyət üzvünü daha yenilməz edir.